Heydər Əliyevin fond vasitəçiliyi ilə bütün rayonlara ərzaq çatdırılıb və ərzaq hara gedib. Kanalımıza video müraciət edən Salatlı rayon sakin keçmiş hərbçi Cavanşir Abbasov ona məxsus pensiyanın mənimsənildiyini iddia edir. Vətəndaşın sözlərinə görə şikayətlə bağlı etdiyi müraciətlər cavabsız qalıb. O bundan başqa rayonda paylanması gərəkən yardımların doğru paylanmadığını deyir. İkinci dərəcəli hərbi əlilliyinlə bağlı mən cənab prezidentimiz İlham Əliyev və vitse prezident Mehriban Əliyeva da bilməlidir ki, mən hal-hazırda sığortamı almamışam və 2013-cü ilə 2019-cu ilə qədər bunlar mənim pensiyamı mənimsəyiblər. Bu barədə mən ölkə başçısına və vitse prezidentə bütün nazir və millət vəkillərinə, bizim millət vəkilimiz hal-hazırda şamil edilməklə hamısını ərz ilə müraciət bildirmişdim. Eləcə də bizim yeni təyin olunmuş Azərbaycan Respublikasının baş prokurorunu Kamran Əliyev yoldaşa da ərz ilə müraciət etmişəm. Kamran Əliyevdən gəlib ki, ərzə ki, Müdafiə Nazirliyinə göndərim ki, göndərim Müdafiə Nazirliyinə, altdan yazıb ki, də müəllifə məlumat verilsin. Müəllifdə vətəndaş salır. Hələ bilin necə olacaq. Bu öz yerində Azər Sigortadan da yazıb ki, yenə yazıb ki, ayın 2 günündən olan həftən 6-cı günü gəlib ki, mən sizə dəfələrlə, yəni eyni məzmunu yazdım. Demişəm ki, yəni ki, bunun 3 il vaxtı var, keçib, bu da verilmir. İlham Əliyev bilməlidir ki, kənd sovetləri hamısı şamil edilməklə bizim də kəndimizin icra nümayəndəsi Alışılı Elaz Zaharoğlu'nun mütəşəbbisi ilə ancaq Alışılı Elaz Zaharoğlu ərzaq paylarını İlham Əliyev bilməlidir ki, yığır gecə vaxtı qazellərin arxasına, günüzü Allah əlindən alıb, günüz cəmaat görərək, xalq görərək İlham Əliyev bilməlidir. Gecə vaxtı öz yaxın münasibətli qohum əqrəbələrinə, yəni özün qohumlarına da atasının əmsi uşaqlarına, atasının əmsinin nəvələrinə, bu ailələrə başlayır ərzağa gecə paylamağa. Paylayəndə nə deyir? Cənab İlham Əliyev bilmək ki, deyir ki, kəndin icra nümayəndəsi, and verirəm Allaha, ölənləriniz varsa ölünüzün qəbrinə, balığınız varsa balığınızın bilirsiniz canına, mənim ərzağı yatıb verməyimi ikinci bir adam bilməsin. Kimə veribsə, indi kətdə 10 nəfərə, 5 nəfərə, öz qohum rəqəmlərini veriblər. Dalı yoxdur. Yəni, hamısı eyni məzmunu sözləri deyib. Bugünkü günü vətəndaşlara indi bilirlər ki, ərzaq paylanıb, həqiqətən az, səfil ətəcək, pis günü yaşayan ailələr indi bilir ki, bizə niyə deyir, verməyiblər? İcra hakimiyyəti, icra hakimiyyətinin mavinləri, kənd sovetləri, kənd sovetlərinin qohum əqrəbələrinə adət üzrə gedib. Yəni, adi, sadə bir vətəndaş, həqiqətən səfiliyyət yaşayan bir vətəndaş İlham Əliyev cənablar bilmək ki, onun üzrünü görməyiblər. Onun üzrünü görməyiblər. İkinci növbədə, yəni görməyiblər, nə də görməyəcəklər.